Və bir sual da ən çox bizə verilir və deyirlər ki, Xarbazan bu televiziya verilişlərində, çünki televiziyada sosiallaşmış məsələdir, bəli. Televiziya verilişlərində gördük, çox adam və hətta WhatsApp-da, zəngdə minlərlə gəlirlər bu şeydə. Siz bəs ailə qurub ayrılmışsınız, hətta 4 dəfə falan, bu nə temadır və yaxud həm onda orada bizə ən çox nəyə deyirlər? Deyirlər ki, məsəl üçün, Xarbazan indi bu qədər ailələrə yardım edir, bəs niyə görə özü ayrılıb? Bu haqda bir dənə qısa cavab verməsin, çünki hər kəsə bir cavab vermək olmaz, bu şəxsi sualdır, bəli. Və burada da məndə xalqımdan şəxsi danışıram, dərddaşıram. Birinci, bu həyatda bir dəfə gəlmiş. İkinci dəfə heç birimiz bu həyata gəlməyəcək. Yəni bildiyimiz ikinci bizim həyatda. Mənim 38 yaşım var bu gün. Və mənim bir də 38 olmayacaq, 39 olacaq. Yəni, əgər biz bilirik ki, həyata bir dəfə gəlmişik, o həyatın niyə görə bədbəxt, davadalaşlı, söz-söhbətli, nə bileyim, bədbin həyat yaşamaq, məncə insan buna layiq deyil. Allah insanı yaradıbsa, Allah insanı xoşbəxt görmək istəyir və hər bir insanın da haqqıdır ki, əgər yaşayırsa da oradan xoşbəxt həyatını yaşasın. Niyə görə davadalaşdan, söz-söhbətlə, evdə biri ona ağız əyir, biri buna ağız əyir, elə həyat, Allah elə həyatından yaşaya bilmir. Yəni, bəlkə də insanlar var, kişilər var, çoxsa yaşayır, dözür, nəyəsə, mən yaşaya bilmirəm. Mən bugün uşaqlarıma da baxıram, hər bir şey ne edirəm, hatta sizə deyim, iki qatını edirəm. Ama o həyatı yaşamaq olmuyor. Ona görə də mən bir qadınla ailə quranda müəyyən şərtlərim olur. Mən kişi kimi ona sahiblənirəmsə, kişi kimi də şərtlər qoyuram. Əsasən, mənə yalan olmayacaq, arxamda heç çevirməyəcəksən, məni satmayasan, cavab qaytarmayasan, söz güləşdirməyəcəksən. Biz görmüşük, dədə babadan atamız evə gələrdi, bir əlini vurardı stola, hamımız düzülərdik. Biz görmüşük, atı evə gələrdi, böyle hamının qabağına gəlib bir görüşərdik. Yəni, bu ailə tərbiyəsini mən belə görmüşəm, qanımda da bu. Və ona görə də mən bugünkü çox qadınları, xanımları o şeylərdə deməzdim qınayıram, həyatda qınadığım başa gəlməyəcək, ölməyəcəksən, qınamıram. Amma o şeylərdə biraz yaxşı baxmıram. Çünki kişi kişi olacaq qadın qadın. Bir gün kişi qadın yerinə keçəcəksə, kişi qadın kimi hərəkətlər edəcəksə, qadın da kişi yaşayacaqsa kişi kimi hərəkətlər. Yəni, o mənim üçün xoşbəxtlik deyil. İstəyirsən mənim milyonlarım olsun, istəyirsən mən nazir olun, mənə dəxli yoxdur. O xoşbəxtlik deyil. Dünya mənə verir, razı deyil. 100 dəfə də olsa yenə ayrılacaq. Taç xoşbəxtliyi tapana qədər. Bu da sizə bu sualın cavabı.